Dağdan Qarabağın toy otağı. Bir zamanlar bülbül cəhcəhi, tarçaman səsi susmaq bilmirdi bu yerdə. Bu torpağın otu da, suyu da, daşı da nəğmə oxuyurdu. O bəxtəvər günləri xatırladıqca, bu oxuyan torpağın şəhsə naləsi səslənir qulaqlarında. Dərdimizin üstünə bir dərd gətirir bu nalə. Bu səs babaların ruhunun səsidir. İntiqama çağırır bizdən. Əlayacım hayas leylə ey malik ehtiyacım dəllə. Qarabağda bir ocaq var. Dahi Üzeyir bəyin adını daşıyan bu musiqi ocağı bir vaxtlar Ağdamın mərkəzində yerləşir. Ağdam musiqi mədəniyyəti tarixinə onlarla sənətkar bəxş etmiş bu məktəb hazırda Bərdə şəhərində yerləşir. Doğma yurtlarından pərik düşmüş bu insanlar bu müqəddəs ocağın odunu sönməyə qoymurlar. Bu insanlar daşıdıqları mənəvi yükün məsuliyyətini dərk edirlər. Vəlakin eşq feyzindən şərəf Şərafət kəsb edər tacı, kəyam pəşminə tacımdə. Tənur sübhüdən. Pənca keşi xurşidə meyl etməz. Yesə hər kim sənə bir nalicu, mənim bu parə sacımdə. Müsahibim Üzeyir Hacıbəyov adına Ağdam Orta İxtisas Musiqi Texnikumunun direktoru Laura xanım Ağayevadır. Laura xanım, xoş gördük sizi. Məni sevindirdi bu hal ki, siz bu Ağdam musiqi mədəniyyətinin, yəni Qarabağ musiqi mədəniyyətinin ocağını sönməyə qoymursunuz. Bu hamımızı sevindirən haldır. 4 ildir ki, siz burada köçkünçülük şəraitində yaşayırsınız. Vəziyyətiniz çətindir. Mən baxdım, işıqlarınız da yoxdur. Bax, bu vəziyyətdə işləmək mən desəm ki, çətindirmi? Bu sual biraz yersiz olar. Amma necə dözürsünüz? Necə yaşayırsınız bax bu vəziyyətdə? Biraz istəyirəm bu barədə söhbət eləyəsiniz. Həqiqətən Fəxrəddin müəllim, 4 ildir Üzeyir Hacıbəyov adına Ağdam Musiqi Texnikumu Bərdə şəhərində fəaliyyət göstərir. Bu 4 il müddətində ən inandığımız, qələbə gününü gördüyümüz il bu il hesab edirik. Hörmətli Prezidentimiz Heydər Əliyev cənablarının Amerika səfəri ilə əlaqədar onun Ağdamda hamının yaxşı tanıdığı Məşəd Nərman Mihrəliyev vardı. Usta Tarzan. Bu müqəddəs ocağı nurlandıran bu ustad sənətkarın 91-ci ildə keçirilən 75 illik yubiley gecəsinin videolentinə baxdıqca indi dünyasını dəyişmiş bu muğam ustalarının narahat ruhlarının səsini eşidirəm. Onlardan biri təkrarsız ifaçılıq qabiliyyətinə son dərəcə məlahətli səsə malik olan gözəl insan Şahmalı Kürdoğlu.
bizləri qədir bilən olmağa səsləyir Şahmalı müəllim. İlk sözü onlardan birinə Şahmalı Kürdoğlu'ya vermək istəyirəm. Bax, bu billur, çilçıraqlar, böyük xanimanlar, böyük qəsrlər, təllər, cəbələr, iləqlər, kənd dolusu, billur qədəhlər qazanılsın, gidilsin və insan dünyadan köçəndə bu zalimlərin heç birisi bir-birinə toqquşub səs salmır ki, mənim sahibim getdi. Fəqət insan, insan qədri bilən insanlar, onun bir nümayəndəsi, özü də xoş əhval, xoş əqidəli, dünyanın tamamlanması üçün bir kərpiç gətirən insan, dünyanın sahmana salınması üçün əlindən gələn bir şey edən insan üçün, onu yada salır, onu ağlayır, onunla diqqətə gəlir, onun işini davam elətdirir. Özündən sonra böyük məktəb qoyub getdi Şahmalı Kürdoğlu. Şükürlər olsun ki, bu ulu sənətin davamçıları bugün həvəslə yaşadırlar Şahmalı məktəbini. Qarabağda addım başı rastlaşdığım bu gəncləri gördükcə ürəkdən sevinirdim.